İlk uğur hekayəsini məhz Elon Musk'la başlamağın təsadüfü sayılmaz. Çünki Elon tək həyatını və ya kariyerasında uğur qazanmaqla fərqlənmir. O dünyanı dəyişən çox az insanlardandır. Elon Musk harda doğulub və uşaqlıqda motal pendirlə yoxsa kalbasa ilə mi dolanıb deyə vaxtınızı almayacağım. Onun həyatını nə dəyişib və ən çətin anlarında hansı qərarları aldığını görək. Uşaqlıqda hamının bir arzusu olur. Kosmosa uçmaq və ya kosmonavt olmaq. İlk dəfədən gülməli səslənsə də əksəriyyətimiz uşaqlıq dövründə bu xəyalı yaşamışıq. Təbii ki, həmin dövrdə olan biri üçün bu arzu və istək bizə ciddi gəlməyə bilər. Çünki ağıllı insan fikirləşir ki, kosmosa uçacağıma gedib biznes açıb pul qazanıram. Nəmə lazımdır kosmos? Dəli insan isə pulunu kosmosa yatırıb ondan gəlir güdməyə çalışır. Yeri gəlmişkən, yuxarıdakı fikirləri elə-belə səsləndirmədim. Əslində, yuxarıdakı sözlər indi deyəcəklərimin başlanğıcıdır. Elon Musk onun haqqında yazılmış yeganə bioqrafiyanın sahibi ilə müsahibəsində ona belə bir sual verir. Sizcə mən dəliyəm? Gəlin belə bir təsəvvür yaradaq. Zəhmət çəkib bir şirkət qurursunuz. Gecə-gündüz çalışaraq qurduğunuz şirkəti daha da böyüdürsünüz. Yeni tərəfdaşlar əldə edirsiniz, investorlar tapırsınız. Dünya üzərindəki 200 ölkədə keçərli olan bir ödəniş sistemi yaradırsınız. Adını da PayPal qoyursunuz. Ən sonda isə bütün əməyinizlə böyütdüyünüz bu şirkəti 1,5 milyard dollara satırsınız. Bu satış nəticəsində cibinizə təqribən 165 milyon dollara yaxın nəqd pul girir. Atalar demiş ki, kör istədi bir göz, Allah verdi iki göz. Yəni, qazandığınız bu pul sayəsində ömrünüzün axırına qədər işləmədən dişləyə bilərsiniz. Bəs Elon Musk nə edir? Böyük bir sahə götürüb, orada yeni bir biznes açır deyə düşünürsünüzsə, siz dəli deyilsiniz. Əksinə, siz çox ağıllısınız. Dəli olan biri bunun əvəzinə raket fabriki açır. Bəli, Elon Musk satışdan əldə etdiyi bütün gəliri, hətta yastığının altında gizlətdiyi 1-2 milyonu 3 ayrı sektor üzrə fəaliyyət göstərən şirkətə yatırım edir. Diaqrama baxsaq, 3 sektorda biri-biri ilə müqayisədə riskli sektorlardır. Amma hər 3 sektor bir vizyona xidmət edir. Bu barədə sonda deyəcəm. Ümumiyyətlə, Silikon vadisindəki biznesmenlərin çoxu burada qazandığı pul vəsaitini internet və ya texnologiyaya yatıraraq yenidən gəlir əldə etməyə çalışır. Məsələn, Steve Jobsun özü texnologiya sektorunda başqa yalnız əyləncə sektorunda uğurlu ola bilib. Misal olaraq, 2008-ci ildə Steve Jobs rəhbəri olduğu Apple şirkətində iPhone-un yeni modeli 3G-ni dövrəyə buraxarkən, bir tərəfdən də yaratdığı Pixar animasiya şirkəti vasitəsilə Wall-E filminin təqdimatını edərək əyləncə sektorunda öz yerini tuta bilmişdi. Elon Musk'ın diqqətini verdiyi yer isə kosmosdur. Adam risk almır. Ultra risk alır. Dəli deməyib nə deyə bilərsən bu adama? Çünki kosmosda şirkətlərlə rəqabət etməyəcəksən. Dövlətlərlə edəcəksən. Yəni bu sahədə ABŞ, Çin və Rusiya kimi dünya dövlətləri mübarizə aparır. Yaxşı, bəs kosmos şirkəti qurmaq üçün ilk öncə hansı addım atardınız? Sadəcə 100 milyon dollarla işə başlayıb, 19 milyard dollarlıq büdcəsi olan NASA ilə rəqabət etmək haqqında düşünürdünüzmü? Elon Musk ilk öncə kosmos və raketlərlə əlaqəli tapdığı bütün kitabları oxuyur ki, işə götürdüyü mühəndislərlə bütün detallar barədə danışa bilsin. Hətta əfsanəvi NASA əməkdaşı Jim Cantrell-a özü birbaşa zəng edir. Jim Cantrell bu haqda deyir. Ləhcəsi gülməli olan bir insan özünün milyardər olduğunu və kosmosla bağlı bir layihə başlatdığını deyirdi. Buna görə də mənlə görüşməlidir. Əslində dediklərinə o qədər də güvənməmişdim. Hətta adını deyəndə yanmaz kimi işitmişdim. Bəs ağıllarda belə bir sual var. Elon Musk tam rahat olacağı bir vəziyyətdə özünü niyə belə çətinə salmışdı? Bütün bu dediklərin arxasında nə dayanır? Yuxarıda qeyd etdiyim kimi, Musk'ın tək bir vizyonu var. Marsa gedib orada yeni bir dünya qurmaq. SpaceX şirkətində Elon Musk'ın ofisinə gedən yolda iki poster asılıb. Biri Marsın bugünkü vəziyyətidir, biri isə okeanlarla əhatələnmiş, yaşıllıqlar içərisində olan
yeni gələcək təsir edir. Yəni, Musk'ın məqsədi Mars'ı bu vəziyyətə gətirməkdir. Bu məqsədini insanların parlaq bir gələcəyə sahib olmasını düşünərək ölməsini istərdim. Fikri ilə ifadə edir. Uşaqlıqda qurduğu Blaster adlı oyunu 500 dollara sataraq ilk gəlirini əldə etmiş. Afrikada, dünyaya gəlib, 17 yaşına qədər orada yaşamış, bu şəxsin bugünə gəlməsinə səbəb oxuduğu kitablar idi. Müsahibələrin birində qeyd edir ki, gündə 10 saata qədər kitab oxumaq onun üçün adi bir məsələdir. Yəni, təqribən gündə 2 kitabı bitirirmiş. Hətta əlavə olaraq qeyd edir ki, 3 və ya 4-cü sinifdə məktəb kitabxanası və ona qonşu olan digər kitabxanalardakı bütün kitabları bitirmişdim. Kitabxanaçıya mənim üçün əlavə kitab gətirməsini xahiş etmişdim və beləliklə Britaniya ensiklopediyasını oxumağa başladım. Bu olduqca faydalı idi, çünki nəyə bilmədiyimiz haqqında heç nə bilmirsiniz. Elon Musk'ı dünyaya tanıdan onun bu ifadəsidir. Dəli olub olmağım mənə maraqlı deyil. Sadəcə düşünürəm ki, gələcəyimiz yaxşı əllərdədir. Ümumiyyətlə, nəyəsə sahib olmaq üçün və ya bir yerə gəlib çıxmaq üçün dəhşətli əziyyətlərdən keçməliyik, deyə Elon bildirir. Elon Musk üçün olan ən çətin il yavaş-yavaş sona çatır. Musk isə bəzən iş məsələlərinə hətta 120 saat ayırırdı. Bu həddindən artıq çətin bir il oldu. Kariyeramda ən bərbad il. Sanki mən 5 il qocaldım, deyə Musk bildirib. İndi isə o bildirib ki, öz səhvlərini başa düşüb və bir daha onları təkrarlamaq niyyətində deyil. Musk'ın iş grafiki dəyişib, hal-hazırda o həftədə 80-90 saat çalışır. Öz müsahibəsində Musk həmçinin Tesla şirkətinin yaxın gələcək üzrə planları haqqında da danışıb. Yaxşı, bəs Elon Musk dünyanı dəyişir və ya dəyişdi deyək. Biz nə edirik, həmkarlar? Yəni, dünyanı dəyişmək üçün yox, sadəcə həyatımızı, kariyeramızı dəyişmək üçün gecə-gündüz nə əziyyətlər çəkirik? Fikirlərinizi şərhlərə bildirsəniz, çox xoşbəxt olaram. Sizə hər videomda olduğu kimi bol uğurlar diləyirəm. Kanala abunə olmağı unutmayın.